Müasir uşaq və insanların qapalı evdə, iş yerində, maşında gün keçirməsi 50 il əvvəlki insanla nisbətdə D defisiti qazanmasına səbəb olub. D vitamini çatışmadıqda əzələ, sümük, ürək damar, beyin və immunitet zəifliyi yaranır. Hətta D vitamini əksikliyi xərçəngin bir neçə növünə də səbəb olur. D vitamini əksikliyi zökəm, tənəffüs xəstəlikləri, yüksək qan təzyiqi, dəri problemləri, diş, sümük əriməsi, bağırsaq xəstəlikləri, diabet, revmatoid artrit, uşaqlarda raxitlik kimi bir çox problemlərə gətirib çıxarır. D vitamini nə qədər faydalıdırsa, onun doza həddinin aşılmaması və bədəndə çoxalması orqanizm üçün təhlükəlidir. D vitaminini həkim təyinatı ilə 3 aydan bir analizləri izləməklə qəbul etsəniz yaxşı olar. Payızda ən çox qəbul olunmalı vitamin D-dir. Vitamin əlavələrini səhərdən günortaya kimi qəbul etsəniz, sizə faydalı olacaq. D vitamini gün ərzində bədən tərəfindən mənimsənildiyi üçün onu səhər yeməyi zamanı öncədən bir qədər kərəyağı qəbul edib sonra içmək lazımdır. Əlavə olaraq D vitamini ilə zəngin balıq və balıq yağı, yumurta, ət, qaraciyəri də rasionunuza əlavə edin.